Azərbaycanda çoxsaylı insan haqlarının pozulması hallarının olduğunu bildirərək, bunun səbəbkarının ölkə prezidentinin olduğunu bəyan ediblər. Mətbuat konferansında iştirak edən Xalq qəzeti, Səs və İki Sahil qəzetlərinin əməkdaşları isə çıxışçıların sözlərini kəsib, onlara yalan danışmaqda suçlayırlar. Sizi aldadırlar, sizə yalan informasiya verirlər, söküntülər hər yerdə var. Hətta Almanya'da, Amerika'da, İsrailin Avrupa dövlətində söküb yerində təzə yeni binalar tikirlər və əvəzinə kompensasiyalar ödənilir. Kompensasiyalar yetərincə ödənilir. Siz burada sadəcə çaşqınlıq yaradırsınız və demokratiyadan su-istifadə edirsiniz. Ölkə başçısına, cənab prezidentə baxın, altına gələni danışmağın özü ən böyük ədəbsizlikdir. Bildiniz, xalq seçən prezidenti, xalq seçən prezidenti. Mən yoldaşlarıma da görə sakitləşdirmək istəyirəm ki, bugün dünyada ən mədəni xalqlardan, ən sivil xalqlardan biri Almanlardır. Alman agenturası burada oturub başda 6-7 nəfər. Alman agenturasının təşkil elədiyi bu tədbiri sakitliklə yola verib xahiş edirəm. Qalmaqalın nə ilə bitdiyini saytımız azadlıqradiosu.com